Bugün Vətən müharibəsində bizim qazandığımız qələbənin tarixi bir qədər önə aparmalıyıq. Heydər Əliyev hakimiyyətə gəldiyi vaxtda 1993-cü ildə Dünya Azərbaycanlılarının Həmrəyliyi gününü təsis etdi və Dünya Azərbaycanlılarının birliyini yaratdı. Həmin gündən də, həmin ildən, 1993-cü ildən 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi günü kimi qeyd olundu və sonra Dünya Azərbaycanlılarının qurultayını təşkil etdi. Dünya Azərbaycanlılarının birinci qurultayı 2001-ci il noyabrın 9-u onunda keçirildi və sonra 2006-cı ildə ikinci qurultay keçirildi, 2011-də üçüncü qurultay, 2016-cı ildə dördüncü qurultay keçirildi. Və bu qurultayın keçirilməsi Dünya Azərbaycanlılarının bir araya gəlməsini həyata keçirdi. Dünya Azərbaycanlılarının yaşadığı ərazidə, yaşadığı bölgədə birliklərin yaradılması təşkil olundu ki, biz öz dövlətimiz üçün xarici dövlətlərdə də müəyyən təbliğatlarımızı apara bilək. O təbliğatlar ki, bizim nankör qonşularımız bizim torpaqlarımızı işğal edir. Və bu Dünya Azərbaycanlılarının qurultayında o qurultaya gələn insanlar hər biri dünya dövlətlərindən gəlmiş şəxslər idi. Hətta o qurultayda xarici nümayəndələr də var idi. Onların da hər birinə ayrı-ayrılıqda çatdırıldı və onlar da öz yaşadıqları ölkəyə, dövlətə qayıtdıqdan sonra onlar bu verilən tapşırıqları, öz missiyasını düzgün həyata keçirilməsini orada həyata keçirmək tapşırıldı. Biz bu Vətən müharibəsi 2020-ci il sentyabrın 27-sində səhər saatlarında başladı. Bu Vətən müharibəsi bizə nələr verdi, nələr qazandıq və nələr itirdik, kimləri itirdik? Mən belə deyərdim. 27-si sentyabrdan başlayan Vətən müharibəsində bu müharibənin bizim qələbə ilə nəticələnməsinin səbəbkarı siyasi formada Azərbaycan Respublikasının Ali Baş Komandanı İlham Əliyev oldu və döyüşdə cəsurluq, qəhrəmanlıq göstərən Azərbaycan ordusu oldu və Azərbaycan ordusunun bu qəhrəmanlığı bizim hər birimizə yaxşı bəyan oldu və bizim hər birimiz onu gördük ki, onlar orada hansı fədakarlıqlar göstərdi. Bu sentyabrdan başlayan Vətən müharibəsi, hansı ki biz öz vətənimiz uğrunda müharibə aparırdıq. 92-93-cü ildə bizim torpaqlarımız işğal olmuşdu. Həmin işğal olmuş torpaqları işğaldan azad etmək üçün bu addımlar atılırdı. Və burada düşmənin dəfələrlə cənab prezident müraciət etdi ki, kapitulyasiya aktına imza atmalıdır. Kapitulyasiya aktı da odur ki, düşmənin, cənab prezidentin sözü ilə desək, düşmənin belini qırdı. Kapitulyasiya aktı sülhə məcbur etmədi, təslim olma deməkdir. Və nəhayət, noyabrın 10-da düşmən təslim oldu və bu kapitulyasiya aktına imza atdı. İmza atandan sonra Azərbaycan Respublikasının Ali Başkomandanı müharibəni dayandırdı. Və bu müharibə dayandıqdan sonra onlar mərhələli şəkildə Laçını, Ağdamı və Kəlbəcəri işğaldan azad etdi. Özləri təslim olaraq bu rayonlardan çıxdılar. Və bizim bugün Kəlbəcər rayonuna qayıtmağımızın və Qarabağımıza qayıtmağımızın əsas başlıca səbəblərindən biri odur ki, biz orada doğulub boya başa çatmışıq. Bizim qan yaddaşımız o torpaqlarda yazılıb. Və hər bir vətəndaşdan soruşa bilərsən ki, burada 30 illik bir ömür yaşadın, 30 ilə yaxın, burada yadında nələr qalıb, bunu danışsın. Sonra ona sual elə ki, uşaqlıq illərində Ağdamda, Kəlbəcərdə, Laçında, Qubatlıda, Qarabağda keçib. Gör, onda oradan nələr danışacaq. Çünki bizim qan yaddaşımız o torpaqlarda olur və o torpaqlarda doğulur, boya başa çatmışıq. Biz bugün hər birimiz çox fədakarlıqla Qarabağ torpaqlarına qayıtmağa, biz çox inamla və biz bugün də bizə imkan versələr, şərait yaradılsa, biz öz torpaqlarımıza qayıdacaq və bizim orada evlərimizin bərpası, biz özümüz də, bizə o torpaq lazımdır, o evlərimizi özümüz bərpa edəcəyik. Və biz o torpaqlara gedərək orada yaşayışımızı bərpa edib, yaşayışımıza başlayacaq. Bir məqamı da sizin nəzərinizə çatdırım ki, Azərbaycan Respublikasının bütün bölgələri gözəldir, Azərbaycan özü gözəldir, ələl xüsusda Kəlbəcərimiz və Kəlbəcərin təbii ehtiyatlarla zəngin bir torpağı var, mineral bulaqları var. Kəlbəcərdə hansı ki
Qızıl yatağının bu mənfur düşmənlərimiz o yataqdan 93-cü ildən indiyənə qədər istismar edib o yatağı, civə yatağını və mineral bulaqlarımızı istismar edibdir. Və biz bugün torpağımıza qayıtmaqla biz o işləri orada bərpa edib yaşayışımıza davam edəcəyik. Mən bütün Qarabağ sakinlərinə və bütün Kəlbəcərlilərə mən buradan səslənirəm ki, hər birimiz müsəlləh əsgər olaraq biz öz doğma torpaqlarımıza qayıtmalıyıq və tezliklə biz orada həyatımızı qurub, həyatımıza davam edəməliyik. Müharibə təkcə torpaq itkisi, insan itkisi deyil. Müharibə eyni zamanda yarımçıq qalmış arzular, yarımçıq qalmış xəyallar, itirilmiş gələcək, yarımçıq qalmış uşaqlıq, yaşanmamış gənclikdir. Qarabağ müharibəsi başlayanda mənim 12 yaşım var idi. Mən Kəlbəcər rayonunun Başlıbel kəndində doğulmuşam 1976-cı ildə. Artıq yeniyetməliyə qədəm qoyduğum bir dövrdə Qarabağ müharibəsi başladı və ardınca acı xəbərlər, qara xəbərlər bizi üzdü. Və nəhayət 1993-cü ildə erliklə sürgün olunduq, erliklə işğal olunduq Kəlbəcər rayonundan. Düzdür, var olsun dövlətimiz, az qalmadıq, açıqda qalmadıq, amma tox da olmadıq, saraylarda da yaşamadıq, şəraitli evlərdə də yaşamadıq. Uçurulmuş binalarda, tələbə yataqxanasında, fəhlə yataqxanasında bir qarın aç, bir qarın tox yaşadıq. Amma heç vaxt ümidimizi, heç vaxt inamımızı itirmədik. Biz bilirdik ki, xalqımız, millətimiz, dövlətimiz bir gün özündə güc tapacaq və biz o itirilmiş torpaqlara hökmən qayıdacağıq. Şükürlər olsun o gün, o gün bugünkü gündür. 9 noyabr möhtərəm prezidentimizin xalqa müraciətindən sonra mənim səhər alaqaranlıq ilk gəldiyim məkan Bərdar rayonunda yerləşən Şəhidlər xiyabanı oldu. Və alaqaranlıq gəldim ki, burada Kəlbəcərdən bir yaşlı xanım da var. Bir-bir tanıyırdıq və ilk sözümüz bu oldu. Gözlərin aydın ay xala. Gözlərin aydın ay oğul. Möhtəşəm bir mənzərə idi. Bu qəbirsanlıqda yatan şəhidlər hamısı mənim balam, hamısı atam, hamısı qardaşımdır. Amma burada mənim 4 doğmam, şəhidim uyuyur və onlara göz aydınlığı verdim. Gözünüz aydın, şəhidlərim. Gözünüz aydın, Rizvan. Gözünüz aydın, Yalçın. Gözünüz aydın, Novruz. Gözünüz aydın, Oruz. Bugün uğrunda şəhid olduğunuz Kəlbəcər, Qarabağ işğaldan azad olunubdur. Kəlbəcərin altı da, üstü də qızıldır. Bunun haqqında danışmağın məncə yeri yoxdur. Çünki bunun haqqında zaman-zaman alimlərimiz, ziyalılarımız danışıb. Qafqazın geoloqu adlandırılan, coğrafşünası adlandırılan Abisqin belə bir sözü vardı ki, kim Tərtər dərəsi boyunca seyr etməyibsə, ancaq o insanlar Sveçrənin gözəlliyinə valih ola bilərlər. Mən bütün Kəlbəcərlilər adından, yaşlılarım adından, Azərbaycan ordusuna, Ali Baş Komandanımıza dərin təşəkkürümü bildirirəm. Nəinki Qarabağın, nəinki itirilmiş torpaqların, xalqımızın itirilmiş qürurunu geri qaytardılar. Türk dünyasının sınmış, itirilmiş qürurunu geri qaytardılar. Bütün dünya Türkün əzəmətin, bütün dünya Azərbaycan xalqının birliyini gördü. Və bu istiqamətdə yəqin ki, çox güman ki, danılmazdı Ali Baş Komandanın səyləri və bütün dünya həmin günlərdə xalqımızın, ordumuzun birliyini gördü. Allah xalqımızın və ordumuzun bu birliyini heç vaxt əlimizdən almasın. Biz bir olanda güclü oluruq. Və bizim indiki nəslin üzərinə düşən missiya nədir? Biz o torpaqlarımızı qayıdıb, o torpaqlarımıza can verməliyik. O torpaqlarımıza qan verməliyik. Kəlbəcəri biz əvvəlkindən də gözəl şəraitdə qurmalıyıq. Kəlbəcərin təkcə mineral bulaqlarından gələn gəlir, əgər düzgün şəkildə istifadə eləsək, ildə 6 milyard manat Azərbaycan büdcəsində pul gətirə bilər. Hələ digər sərvətləri, qızılın, gümüşün, dəvəgözün, perlitin demirəm. Kəlbəcərin meşə təsərrüfatı, Kəlbəcərin su ehtiyatı demək olar ki, Azərbaycanın 30%-nə çatırdı. Mərkəzi və Aran Qarabağ torpaqları, Beyləqan, Ağcabədi, Ağdam, Tərtər, bunların hamısı Kəlbəcərdən gələn suların hesabına sulardı bu torpaqlar. Və mən sonda bir daha qeyd etmək istəyirəm ki, üzümü tuturam bütün Qarabağlılara. Erliklə qayıdaq və erliklə
o torpaqlarımızı dirildək, o torpaqlarımıza nəfəs verək. Və Ali Baş Komandamız var olsun. Dünya durduqsa yaşasın ki, xalqımıza bu sevinci yaşatdı. Şəhidlərimiz nur içində yatsın. O torpağın hər qarşısında şəhidlərimizin qanı var. Valideynlərin qarşısında baş əyirik, anaların, ataların əllərindən öpürük. Sentyabr ayının 27-sində Azərbaycan Respublikasının prezidentinin göstərişi ilə Böyük Vətən müharibəsi iştirak olundu. 44 günlük müharibədə Azərbaycan analoğu olmayan bir qələbə çaldı. Bu qələbə Azərbaycanın bir daha döyüşkən xalq olduğunu, döyüşkən millət olduğunu bir daha bütün dünyaya, mənfur düşmənlərimizə sübut etdi. Və bu müharibədə mənim oğlum da, yəni məktəbimizin dil ədəbiyyat müəllimi Oruçzadə Tural da bu müharibədə iştirak etdi. Bu 44 günlük müharibədə bizim də məktəbimizin demək olar ki, əməyi oldu. Bu müharibə bir daha onu bütün dünyaya sübut etdi ki, Azərbaycan öz torpağın yadelli işğalçılara verməyib və verməyəcəkdir. Bunun üçün də biz qürur duyuruq və gələcək işlərimizi, biz əminik ki, Cənab Prezidentimizin göstərişi ilə, necə deyərlər, onun dəstixətli ilə biz öz Kəlbəcərimizdə məktəblərimizi yaradacaq, ailələrimizi aparıb orada yerləşdirəcəyik. Kənd təsərrüfatı rayonu olduğu üçün Kəlbəcər rayonu, mən əminəm ki, Azərbaycana böyük töhfələr verəcəkdir. Və bunun üçün də biz kollektivimiz adından deyirəm, Cənab Prezidentimizə bu orduda müzəffər Ali Baş Komandanımızla bərabər olmaqla bizim cəsur oğlanlarımıza, Müdafiə Nazirliyimizə, Müdafiə Nazirliyinin əməkdaşlarına öz minnətdarlığımızı bildiririk. Və əminik ki, indən belə də Azərbaycanın yadelli işğalçıları bir daha Azərbaycan torpağına yan gözünə baxmayacaqdır. Çünki Azərbaycanın müzəffər ordusu var, Ali Baş Komandanı var və Ali Baş Komandanın rəhbərliyi ilə Azərbaycanın cəsur oğlanları var. Mən bir daha bütün xalqımızı, bütün Kəlbəcərli olaraq, bütün Kəlbəcərləri təbrik edirəm ki, bizim də vətənimiz işğaldan azad edildi, biz artıq qaçqın deyilik. İndi yeni-yeni işlərimizi öz torpağımızda, öz ana vətənimizdə, ata yurtlarımızda davam etdirəcəyik. 44 günlük müharibə bizə demək olar ki, çox şey verdi. Birinci növbədə bizim torpaqlarımız işğaldan azad oldu və bizim üçün ən böyük bir hədiyədir. Bu torpaqların azad olunması bizim Ali Baş Komandanın səyi nəticəsində həyata keçirildi və ordunun nəticəsində. Birinci növbədə orduda şəhid olanların hər birinə rəhmət diləyək, onların qarşısında baş əyirik. Bu 44 günlük müharibə bizə torpağı qaytarmaqla bərabər bizə o qeyrətimizi qaytardı, bizi ucaltdı. Hətta dünya dövlətlərinin qarşısında bizim şöhrətimiz biraz artdı. Mən belə başa düşürəm. Bir də ki, yəqin ki, biz öz ana torpaqlarımıza, ana yurdumuza qayıdacağıq, oranı yenidən dirçəldəcəyik və orada əvvəlki həyat bərpa olunacaq. Mənə elə gəlir ki, əvvəlki qaydada yox, hələ biraz yüksək səviyyədə biz bunları həyata keçirəcəyik. Bu sevinci bizə göstərən, bizə verən bizim Ali Baş Komandanımız və Prezidentimiz İlham Əliyevdir. Və mən onu da deyə bilərəm ki, Prezidentimizin gördüyü işlər hər biri bizim ulu öndərimiz Heydər Əliyevin o qoyduğu yolla getdiyinə görə biz bu qələbəni əldə edə bildik. Kəlbəcər rayonu 1993-cü ildə AXC müsabət kütləyinin siyasi qurbanlarına birinə çevrilmişdi. Azərbaycanın 56 rayonunda məskunlaşmamıza baxmayaraq 28 ildir Kəlbəcərə qayıdış, Kəlbəcər həsrəti ilə yaşayırıq. Bunu biz hər zaman şagirdlərimizə bütün tədbirlərdə, dərsliklərdə işğal altında olan torpaqlarımız haqqında olan tarixi hadisələr haqqında məlumat verirdik.
və inanırdıq ki, Azərbaycanın güclü ordusu var, Azərbaycanın güclü Ali Baş Komandanı var. 27 sentyabr 2020-ci ildə Ali Baş Komandanın qızıl hərflər yazılmış bir tarixi sübut elədi bütün dünya ölkələrinə ki, həqiqətən də 20% altında olan işğal altında olan torpaqlarımızı azad etdi. Biz nələr ki Azərbaycan xalqı var, ölkə rəhbəri cənab prezident xalqımızın prezidentidir. Biz dəstəkləyirik onun xarici və daxili siyasətlərini. Kəlbəcərə inşallah qayıtmaq ümidi ilə bundan sonra da gözəl həyat tərzi sürəcəyik. Dədə-baba torpaqlarımıza qayıdacağıq. Yaşasın Azərbaycan xalqı, yaşasın Ali Baş Komanda. Biz illər boyu xəyalında yaşatdığımız, hər birimizin xəyalımızda yaşatdığımız bir arzuya çatmışıq. Bu arzu elə bir arzudur ki, hamı bu arzuyla illər boyu yaşadı. Biz öz doğma torpağımıza, öz doğma yurdumuza qayıtmışıq. Bu arzuya çatmışıq, nail olmuşuq. Biz bu arzu yolunda, bu arzuya çatmaq yolunda nə qədər qanlar töküldü, nə qədər insanlarımız bu yolda həm canlarından, həm qanlarından keçdilər, şəhid oldular. Eyni zamanda da nə qədər qazilərimiz öz həyatları bahasına bu arzuya bizləri çatdırdı, bu arzunu bizə yaşatdı. Birinci, biz öz prezidentimizə çox böyük minnətdarıq ki, bu amal yolunda, bu məqsəd yolundan heç vaxtı dönmədi və insanlarımıza bu xoşbəxtçiliyi yaşatdı. Və eyni zamanda da o şəhidlərimizə biz ömür boyu borçluyuq. Çünki onlar da yaşatdılar və indi biz bizim bu məktəb və bu müəllimlər yəqin ki, öz doğma yurdumuza qayıdacaq, Kəlbəcərə qayıdacaq. Və əlbəttə, hər bir insana öz doğma yurdu yuvası çox doğmadı, elə bilirəm, əzizdir. Amma Kəlbəcər çox gözəl bir yerdir. Kəlbəcərin zəngin yataqları, zəngin qiymətli yataqları vardır. Eyni zamanda onun təbiəti, onun suyu, hər bir insanın elə bilirəm ki, bu doğma yurda qayıtması onun üçün ən böyük xoşbəxtlikdir. Və yenə də deyirəm, bütün bunları bizə yaşatmış prezidentimizə və prezidentimizə çox minnətdarıq. Və eyni zamanda da şəhidlərimizə Allah rəhmət eləsin deyirik hər birimiz və eyni zamanda da qazilərimizə isə Allahdan şəfaət diləyirik. Bütün insanlarımızı bu münasibətlə mən ürəkdən təbrik edirəm öz doğma torpağımıza qovuşduğumuz üçün.